Hazırda ictimaiyyəti ən çox maraqlandıran suallardan biri də manatın dəyərinin dollara nəzərən nə zaman sabitləşəcəyidir. Son günlərədək bahalaşan və sonradan davamlı şəkildə və daha kəskin formada ucuzlaşan manat biznes icmasının və istehlakçıların bu istiqamətdə gözləntilərini doğrultmadı. Bu fikirləri İqtisadi Tədqiqatlar Mərkəzi İdarə Heyətinin sədri, iqtisadçı ekspert Quba Dibadoğlu öz şəxsi Facebook profilində paylaşıb. Nə baş verir? Manat niyə yenə ucuzlaşır? Quba Dibadoğlu hesab edir ki, manatın dünyanın aparıcı valyuta vahidlərinə nəzərən dəyərinin ucuzlaşmasını şərtləndirən amillər fəaldır. Onların qısa müddətli təsir imkanları böyük ehtimalla manatı daha da ucuzlaşdıracaq. 2017-ci ilə qədər olan müddətdə fəal olacaq amillərə diqqət çəkən ekspert 4 əsas məqamı vurğulayıb. Onlardan birincisi, bank standartın bağlanan zaman aparılan qiymətləndirməsinə görə bu bankda fiziki şəxslər 603 milyon manat məbləğində ümumi əmanətlərə, 568 milyon manat məbləğində isə qorunan əmanətlərə malikdir ki, sonuncunun da 460 milyon manatını kompensasiya olunan əmanətlər təşkil edir. Qorunan əmanətlərin 62% və ya 285 milyonu manatı dollarla yerləşdirilib, yerdə qalan 175 milyon manatı isə manatdır. Bununla yanaşı, eyni müştərilərin həm dollar, həm də manatda əmanəti olduğu halda bank onların borclarını manatla qaytarmağa başlayıb. Bu o deməkdir ki, bankdan əmanətini manatla alanların sayı artacaq. Eyni zamanda onlara manatla verilən əmanətlərin məbləği 175 milyon manatdan çox olacaq. Bu, nəqd vəsait valyuta bazarında dollar tələbatını qaldıracaq. İkinci əmil isə SOCAR-ın istiqrazları dövriyyədə olan və valyuta bazarında manata dəyişdirilən valyuta vəsaitinin bir qismi onun sahiblərinin sərəncamından çıxarılır. Bu əmil valyuta bazarına çıxarılan şəxsi valyutaların həcmini aşağı salıb və dolların təklifini azaldıb. Üçüncü əmil bu müddət ərzində dövlət neft büdcəsinin neft gəlirlərindən asılılığının azaldılması siyasətinin davam edəcəyi halda dövlət neft fondunun bazara əvvəlki dövrlə və illə müqayisədə daha az valyuta çıxaracağı gözlənilir. Bu isə valyuta təkliflərinin aşağı salınmasına ciddi təsir göstərəcək, digər başqa amillərin də manatın ucuzlaşmasına təsirini gücləndirəcək. Digər amil isə ilin sonuna yaxınlaşması ilə əlaqədar olaraq şirkətlərin, bankların və dövlətin xarici borc öhdəliklərinin icrasına yönəldəcəyi valyuta vəsaitlərinin həcmində artım bazarda xüsusilə də dollara olan tələbatı artıracaq. Nəhayət, Fed-in noyabrın 1-də və 2-sində gözlənilən toplantısında uçot dərəcəsinin artırılması ilə bağlı müsbət qərar vermə ehtimalının günbəgün artması da manata olan psixoloji təzyiqləri yüksəldəcək.